Salam əziz dostlar, hörmətli mədəniyyət işçiləri. Mən Mədəniyyət üzrə Elmi Metodiki və İxtisas Artırma Mərkəzinin Metodiki İş Şöbəsinin metodisti İlahə xanım Qurbanova mövcud mürəkkəb vəziyyətlə əlaqədar sosial izolyasiya qaydalarına riayət edərək mərkəzimizin fasiləsiz iş fəaliyyətini təmin etmək məqsədi ilə bugün Xalq Teatrları və Üsfəaliyyət Dram Dərnəklərinin repertuar seçimi adlı metodiki tövsiyənin təqdimatını edəcəyəm. Metodiki tövsiyənin yazılmasında məqsəd Respublikamızda fəaliyyət göstərən həvəskar teatr kollektivlərinin tamaşaçıların zövqünə oxşayan, onları maraqlandıran, düşündürən, kollektivin imkanlarına uyğun yaxşı tamaşalar hazırlamağa yardımcı olmaqdır. Yaxşı tamaşalar hazırlamaq üçün ilk növbədə xalq teatrları və dram dərnəklərinə yaxşı piyeslər seçmək lazımdır. Kollektivin yaradıcılıq imkanına görə dəqiq, düzgün seçilmiş əsərləri hazırlayıb repertuara daxil edən teatrlar istər dövlət teatrı olsun, istərsə də xalq teatrı, istər üsfəaliyyət dram kollektivləri həmişə uğur qazanıblar. Azərbaycan Milli Teatrı repertuarının milli dramaturqlarımızın, Mirzə Fətəli Axundovun, Nəcəf bəy Vəzirovun, Əbdürrəhim bəy Haqverdiyevun, Cəlil Məmmədquluzadənin, Cəfər Cabbarlının, Hüseyn Cavidin, Səməd Vurğunun, Mirzə İbrahimovun, İlyas Əfəndiyevin nümunələri üzərində qurmuşlar. Bundan başqa, teatrın repertuarında xarici dramaturqların Shakespeare, Schiller, Gorki, Ostrovski və digər tanınmış və görkəmli dramaturqların piyesləri də əsas yer tuturdu. Dramaturgiya ədəbiyyatın mühüm sahələrindən biridir. Piyeslər öz mövzuları və tamaşaçıda oyatdıqları təsir etibari ilə müxtəlif janrlara bölünür. Bunlardan ən əsas 3 janr faciə, komediya və dramdır. Həyatda baş verən qəmli, bədbəxt hadisələri faciə adlandırırıq. Səhnədə də faciənin məzmununda bədbəxt bir hadisəyə, iştirakçılardan birinin yaxud bir neçəsinin ölümünə şahid oluruq. Komediya janrında yazılmış əsərlər həyatın gülünc hadisələrini üzə çıxarır, səhnədə əks etdirərək onlara qarşı tənqidi münasibət yaradır. Komediya belə negativ hadisələrə insanları güldürərək təsir edir. Teatrın yarandığı ilk vaxtlardan başlayaraq mənalı gülüş siniflər arasında olan mübarizədə həmişə kəskin silah kimi istifadə edilmişdir. Komediyadakı gülüş tamaşaçını düşündürməli, cəhalətə, geriliyə, qeyri-insani rəftara, cəmiyyət üçün zərərli fikir və hərəkətlərə qarşı onda tənqidi münasibət yaratmalıdır. Faciə ilə komediya arasında geniş mövzulu üçüncü janr dram janrıdır. Bu janr ailə və məişətə, əməyə, tarixə hadisələrə aid ola bilər. Dram janrı tamaşaçılarda həm təəssüf hissi, həm də gülüş doğura bilər. Bu janrda komediya ilə ciddi dramatik səhnələr bir-birini əvəz edərək birləşir. Milli teatrların hər birinin özünə məxsus inkişaf yolu vardır. Azərbaycanda xalq teatrının, meydan teatrının tarixi çox qədimdir. Yaşı bir neçə min ildən artıq olan meydan teatrlarının mövcud olduğu Azərbaycanda klassik teatr qərb teatrının təcrübəsi əsasında yaranmışdır. Yarandığı vaxtdan Azərbaycan teatrı çox böyük inkişaf yolu keçmiş və misilsiz uğurlar qazanmışdır. Onu da qeyd etmək lazımdır ki, klassik teatr tamaşaları meydan tamaşalarından fərqli olaraq improvizə üzərində qurulmur. Klassik teatr tamaşaları üçün xüsusi mətn, piyeslər yazılır və bu piyeslər hər hansı bir hadisə ətrafında cərəyan edir. Bu ənənə eramızdan əvvəl qədim Yunanıstandan başlayıb. Belə ki, teatr improvizə edilmiş, xalq oyunlarından ayrılaraq müstəqil şəkildə inkişaf eləməyə başlamışdı. O zaman teatr tamaşaları üçün mətn, piyes yazan dramaturqlar yarandı. Dövrümüzdə də qədim Yunan dramaturqları olan Eskilin, Evripidin, Safoklun, Aristofanın yazdıqları faciə və komediyalara müasir teatrlar müraciət edil, o əsərləri öz repertuarlarına daxil edib tamaşaçılara göstərirlər. Azərbaycan dramaturgiyasının banisi
Mirzə Fətəli Axundov hər iki janrdan istifadə edərək ölməz komediyalarını yaratmışdı. Axundov həmçinin meydan aktyorlarının repertuarına daxil olan lətifələrdən də bəhrələnmiş, öz komediyalarında onlardan istifadə etmişdi. Uğurlu və maraqlı repertuarın seçilməsi teatrın inkişafı üçün əsas şərtdir. Maraqlı repertuar qurmağı bacaran xalq teatrının, öz fəaliyyət dram kollektivlərinin hazırladığı tamaşaların tamaşaçı sayı da yüksək olur. Həvəskar kollektivlərin rejissorları piyes seçib, onu repertuara daxil edərkən çox diqqətli olmalıdırlar. Keyfiyyətli repertuar tərtib edərkən, rejissor təkcə piyesi necə oynamaq barədə düşünməməlidir. Zamanın tələbini, müasir həyat şəraitinin nəbzini tutmağı bacarmalıdır. Hər bir bədii əsər, eləcə də hər bir piyes yazıldığı ildəki hadisələrlə, şəraitlə bağlı olur. Bu baxımdan hazırlanacaq piyesdə hadisələrin cərəyan etdiyi dövrü öyrənmək, tanımaq üçün rejissor geniş dünya görüşünə malik olmalıdır. Xalq teatrları və öz fəaliyyət dram kollektivlərində repertuar seçimi tarazlılıq prinsipi ilə seçilməlidir. Repertuar bir qayda olaraq klassik və müasir mövzulu olmalıdır. Həvəskar teatr kollektivlərinin rejissoru repertuara daxil etmək istədiyi dram əsərində baş rolları ifa edəcək gücə malik aktyor və aktrisanın truppada olub-olmamasına diqqət yetirməlidir. Piyes seçərkən, onu repertuara daxil edərkən, sonra isə piyes üzərində hazırlıq işi apararkən, baş rolun və əsas obrazların kimlər tərəfindən ifa oluna biləcəyi nəzərə alınmalıdır. Tutaq ki, Dram Dərnəyinin rejissoru Shakespeare'in Hamlet faciəsini tamaşaya hazırlamaq istəyir və Dram Dərnəyinin kollektivi də rejissorun istəyinə şərik çıxır. Həvəskar aktyorlar da Shakespeare'in bu ölməz faciəsində rol oynayıb, özlərini göstərmək arzusundadırlar. Məsələ burasındadır ki, tək arzu istəklə iş bitmir. Dram Dərnəyinin rejissoru diqqət yetirməlidir ki, iri həcimli bu əsəri oynamaq üçün onun kollektivində kifayət qədər həvəskar aktyor varmı? Tutaq ki, say etibarilə aktyorlar kifayət qədərdir. O zaman rejissor diqqət etməlidir ki, həvəskar aktyorların içində Hamlet, Kral, Gertruda, Ofeliya, Poloni kimi obrazları heç olmasa orta səviyyədə ifa edəcək şəxslər varmı? Bundan başqa, əgər dram kollektivində komik rolları ifa edən həvəskar aktyor və aktrisalar yoxdursa, o zaman məşhur komediya əsərlərini də tamaşaya hazırlamaq dram kollektivinə, onun rejissoruna heç bir mənada xeyir gətirməyəcək. Çünki Hacıqaranı oynaya bilən aktyor olmayan yerdə Hacıqara komediyasını repertuara daxil etmək və tamaşaya qoymaq əvəzdir. Beləliklə, aktyor truppasında Hamleti, Aydını, İblisi, Hacıqaranı, Məşədi İbadı, Gültəkini, Cülyettanı, Qaynananı ifa edəcək aktyor və aktrisa yoxdursa, o zaman bu əsərləri hazırlamağa dəyməz. Bu, özünü aldatmaqdan və vaxt itkisindən başqa bir şey deyil. Gələcək tamaşanın iştirakçılarının xarakterini dəqiq öyrənəndən sonra, rejissor hər obrazın tamaşada nə mövqe tutacağını, tamaşaçıya necə təqdim olunacağını müəyyən edir. Xalq teatrlarının, dram kollektivlərinin repertuarının rəngarəng olmasında əsas yük kollektivə rəhbərlik edən rejissorların üzərinə düşür. Onlar kollektivin potensial gücünü nəzərə alaraq piyeslər seçir, tamaşalar hazırlayırlar. Buna görə də həvəskar teatr kollektivlərinin rəhbərləri, yəni rejissorlar, repertuar qurarkən sadədən aliliyə doğru hərəkət etməlidirlər. Yəni sadə, kiçik əsərlərlə başlamaq və sonradan kollektiv püxtələşdikcə iri həcimli və eyni zamanda müasir dövrlə səsləşən əsərlər hazırlamalıdırlar. Çalışacağıq ki, bu metodiki tövsiyədə həvəskar teatr kollektivlərinin, istər xalq teatrlarının, istərsə də öz fəaliyyət dram dərnəyinin rejissorlarına keyfiyyətli repertuar qurmaqda yardımcı olaq. Tövsiyədə söylədiklərimizdən belə bir nəticə çıxarmaq olar ki, həvəskar teatr kollektivlərinin rejissorları tamaşaya hazırlamaq üçün piyes seçərkən, repertuar qurarkən
İki əsas amili xüsusilə diqqətdə saxlamalıdırlar. Birincisi, sadə, kiçik həcmli əsərləri tamaşaya hazırlamaq və sonradan kollektivin yaradıcılıq təcrübəsi artdıqca uyğun gələn iri həcmli əhatəli əsərlər hazırlamaq. İkincisi, tamaşaya hazırlamaq üçün elə əsərlər seçilməlidir ki, onun səhnə həllini icra etmək həvəskar teatr kollektivinin imkanları daxilində olsun və eyni zamanda da əsər müasir dövrlə səsləşsin.